Manchmal, würde mich auch machen, dass ich das machen muss in der ganzen Zeit. Jedi, wie die Amsa. Klar, das ist dran, wenn wir nicht drehen, die. Burada da taş var, yardımlı meteori, çarşısı 127 kilogramdır, tercibinde demir 92 faizi. Şu metamızı 24 Noyabr 1959. Buna qədər 1953-cü ildə olaqki estrimillerin naqliyyəsi məsələ qaldırmış ki, dünyada bir dən böyük teleskop vardı, 100-3 diametri 2 metr olan teleskop, STD-SIL-2 10 əraşlı böyük teleskop. Bu məqsəddə 6 müddətinə olaqki STD-SIL-2 seriyasındakı ilər ki, ən yaxın coğrafi müddətindən orada böyük teleskop edilmişində mümkün oldu. Təbiratın məqsədə olaraq 2 ən yaxın teleskopu STD-SIL-2-də azalardır. Biri baxdı bir qıb ərazisində, biri təşkilədir. Şu an Bakıdan çox uzaqlaşma görə, bir istəkində coğrafi müddətində yol problemi olduğuna görə, nəzli aldıdakı məhsul bir qıb ərazisində çıxırsın. Buranda özünə axız atmosferi var. Birincisi, dəniz səviyyəsindən 1500 yüksəklikdədir. Atmosferi təmizlik 95-98%-i nisbi rütubət çox hallarda normaldan aşağıdır. Yəni, rütubət az olan yerdir. Və ən əsası il ərzində aylı gecələrində təqribən 200 dərəcədir. Vaxtı şəraitin təmiyyəti ki, məhz böyük teleskop burada tikilsin. 59-da təsdiq olundu, 62 dərəcədə təməl qoyuldu, 66-da istifadə edildi. Zaman-zaman başqa teleskoplar tikildi burada. Hal-hazırda 6 teleskoplar, onlardan ikisi günəş teleskopudur, 4-ü ulduz teleskopudur. Ulduz teleskopu deyəndə həmin teleskoplardan ay, planetlər, qalxıqlar, samanlıqlar, bunlar hamısı müşahidə edilmək olur. Tədqiqat istiqamətində təmin edilir, amma 6,7%-dən 2,4% qabaqlar. Amma bu dəmir bizim təbiyyətdə olan dəmirdən fərqlənir. Ona görə ki, normalda həcmi belə olan dəmir kütləsi olmadan 45-50. Amma bu kütləsi 120 qabaqlar. Orta hesabdan 0,2 dəfə normal dəmirdən fərqlənir. O da ona görə ki, əslində bu özü böyük bitkisindən, yanıq dəmir, yer çatan sonlar. O qədər yüksək temperatura malik olur ki, moleküllər məsələdən minimum səviyyədir. Dəmir üçün 3 gün olaraq bizim dəbətdə temperatura almaq mümkün olmadığını belə qarşı maddələr olmalıdır. Bəzi rəvayətlərdə, indi rəvayət bir ümumiyyətlə olurdu. Çoruqlu misli qalabilir. Şahs maddələrin mümkün olur, dəmir metiyotunu yolluq hazır. Metiyotda tərkibində də nəşəyən edilir. Bizə tərkibində bir şey var. Burada qaş məsələdir, 178 kilogramdır. Bu sadəcə, etmək olunan yaxşı bir üçüncüyə yaxın. O bizdən həm daş, həm də əsəyətdir. Amma o üçün təşkilində toxun olanlar olur, qızıl olanlar olur. Bizdir ki, qiyməti bir qal olan kimi qapsa vermək istəyir, o zəyir. Əslində, bunlar da qiyməti yox, bir baxaq kimi üçün. Bir də mənşəyə görə, deməli, ola bilər ki, o bir gördü uşaqlarından, astrot uşaqlarından gələn olur, təmsil etmək istəyir. Teleskopu açmaq, bağlamaq, koordinatları yığmaq üçün bu idarə etmə pultundan istifadə ediblər 2012-ci ilə qədər. 2008-12-ci illərdə burada yerdən vurmaq işləri getdi. Həmin dövrdə bir neçə teleskop, eyni zamanda o 2 metr teleskopda modernləşdi. Tam avtomatik sistemə çəkdi. Artıq bunu bir dənə kompüter, bir dənə xüsusi proqram əvəz edir. Biz bunu atmamışıq, həm də ona görə ki, yəqin sehirli xalqına baxıbsınız. Orada bəzi rəşidi gəlcək aparan, müəllim tuturur qabağında, deyə kosmosdadır, həm yerdən, Marsdan əlaqə saxlayır. Bax, həm o filmin bir neçə hissəsi teleskopda çəkilir, o vaxtdan qalanır.
O balaca teleskop isə buranın atmosferini öyrənmək üçün 53-cü ilin ən çox bir yeri də bu teleskopdan istifadə edirlər. Azərbaycan xəritəsi var. Bura Şamaxıdır. Burası digər rayonlardır. Bəzi şəhərlərin adını burada qeyd edib. Burada Quru rəhəsi var. Burada da baxdığında Azərbaycanın adı bunlar. Göysə gölü, İrəvan xanlığı. Burada da yuxarıda indi İrəvan xanlığında ermənilərin əsrdə olan abidələr var. Sonra Acıbəy məscidi, Şah məscidi, İrəvan qalası və qədim İrəvan xanlığı. Altı rəsədxana var. Bu rəsədxanaların ikisi günəş üstündə, ikisi isə ulduz, dördü isə ulduz üstündə. Rəsədxananın yuxarı hissəsi 360 dərəcə fırlanır, yəni açıla bilir. Rəsədxananın üstündə bir yer açılır, teleskop oraya tuşlanır və səmada istənilən ulduzları görə bilərsiniz. Dostlar, düşündük ki, təzən gələk, hava qaranlıq olsun, yəni ulduzları görək. Hava buludlu olduğuna görə ulduzları da görə bilməyəcək. Dostlar, bu videomuzdan da bu qədər. Kanalımıza abunə olun, videoya bəyənməyi unutmayın. Videomuzdan da bu qədər. Sağ olun, salamat qalın. Əgər dostlar, bu videoya... Bu videoya sizdən 50 like gözləyirəm. Sağ olun, salam. Xananın üstü fırlanır. Yəni lazım olan yerə gələndə təzən qayıdır. Dostlar, nə deyəcəkdim? Şamaxıda hava 27 dərəcə olacaq, hava çox soyuq gedir. Şuranda hava 49 dərəcə olacaq, duranda aşağıda isə 27 dərəcə hücumu qalxacaq. Bakı və Afyon ərazisində isə yağmurlar gözlənir. Çöldəmi? Hava 53 dərəcə, yurda 53 dərəcə, axşam isə 35 dərəcə gözlənir. Sağ olun.